Ey müfəssəl, uşağın ağlamağının faydalarından da agah ol. Bil ki, uşağın beynində bir rütubət vardır ki, əgər orada qalsa, zərərli xəstəliklər əmələ gətirər. Məsələn, körlük kimi. Ağlamaq həmin rütubəti beyindən xaric edir. Bu yolla uşaq sağlam olur və körlüğün qarşısını alır. Ata və ana bu sirdən xəbərsizdirlər. Ona görə də uşağın ağlamağına mane olurlar. Onlar həmişə hər cür çətinliklə çalışırlar ki, onu sakit etsinlər. Onun ağlamağının qarşısını almaq üçün hər şey hazırlayırlar. Ancaq bilmirlər ki, ağlamaq onun xeyrinədir. Bu yolla çox şeylər yaranışda gizlənmişdir ki, insanlar bundan qafildirlər. Əgər bu mənfəətdən xəbərdar olsaydılar, heç vaxt deməzdilər ki, filan şey əbəs yerə yaradılıb. Çox şeylər də vardır ki, bəşər az elmi ilə ondan xəbərsiz, amma Allah Teala sonsuz elmi ilə ondan xəbərdardır. Amma uşağın ağzından gələn su əgər onun bədənində qalsa, onda xoşu gəlməz bir əsər qoyar. Əgər bədənin rütubəti bədəndə olan digər ünsürlərə qələbə etsə, insan dəliliyə, iflicə, axmaqlığa düçar olar. Allah bu cür məsləhət görmüşdür ki, bu rütubət uşaqlıq dövründə ondan xaric olsun. Bu yolla Allah Teala savadsızlığına görə yaranmışların boyuna minnət qoymuş və onları lütuf etmişdir. Əgər onlar saysız hesabsız nemətlərdən xəbərdar olsaydılar, heç vaxt günah etməzdilər. Pak və mühsəhdir o Allah ki, onun müstəhəqlərə və məxluqata olan nemətləri böyükdür və o batil şəxslərin fikirlərindən daha üstündür.